Taksi sürücülərinin ən çox üzləşdiyi problemlərdən biri də sərnişinlərin avtomobilə minib düşməsi ilə bağlıdır. Bəzən vətəndaşlar taksinin elə yerdə dayanmasını tələb edirlər ki, orada ya saxlamaq qadağandı, ya da avtobus zolağı var. Artıq bu məsələnin həlli ilə bağlı addımlar atılıb. Taksilər üçün xüsusi duracaqlar və minib düşmə yerləri yaradılır. Taksi duracaqlarının yaradılması sizin üçün nə kimi bir xeyri var? Bizim üçün çox böyük xeyri budur ki, rahat bir yerdə daimi duracaq da. Bu bizim üçün gözəl bir təklifdir, gözəl rahatçılıqdır. Hələ ki Tbilisi prospektində üçün də əziyyət çəkmir ki, rahat dayanacaq var da orada. Dayanacağa yan alırıq, orada sərnişini düşürdürük, yolumuza davam edirik. Yerlər təyin olunsa, həmin biz də müştərini götürəndə, düşürdəndə həmin o problemi yaşamayacaq. Taksi duracaqlarının artırılmasının tərəfdarsınız? Əlbəttə ki, tərəfdarıyam. Yəni maşın saxlamaqla bağlı daim problemlər yaşamışıq. Amma indi müəyyən bir artırmalardan sonra rahatçılıqdır. Yəni bu daha da artırılsa daha da yaxşı olar. Nəqliyyat məsələləri üzrə ekspert Elməddin Muradlı deyir ki, taksi dayanacaqlarının yaradılması həm sürücülər, həm də sərnişinlər üçün olduqca əlverişlidir. Onun sözlərinə görə dünya təcrübəsinə əsaslanaraq bunu daha da təkmilləşdirmək olar. Ona görə bu narazılığın qarşısını almaq üçün, normal xidmət təmin üçün digər ölkələrin təcrübəsinə nəzər salmaq və onu tətbiq etmək lazım idi ki, artıq bunu edirlər. Mən əmin deyiləm ki, bunu bütün Bakını əhatə edə biləcək. Çünki bir çox yerlərdə elə tikililər tikilib ki, orada yəni istəsəz belə iki maşın üçün taksi yeri ayıra bilməyəcəksiniz. Yəni çətindir. Amma yenə nə qədər yarada bilirlərsə, bunun özü də bir avantajdır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən isə bildirilir ki, yaradılan dayanacaqlar və minib düşmə məntəqələri yalnız taksilər üçün nəzərdə tutulub. Başqa nəqliyyat vasitəsi bura daxil olsa, qayda pozuntusuna görə cərimə nəzərdə tutulub. Hazırda Bakının bir sıra küçə və prospektlərində 130-dan artıq taksi duracağı mövcuddur. Lakin mövcud taksi duracaqlarının əksəriyyəti cəlb etmə məntəqələrində təşkil edilmədiyindən bəzən hətta nəqliyyatın hərəkətinə maneə yaradır. Buna görə də hazırda məsələyə kompleks yanaşma tətbiq olunur. Nəqliyyatın hərəkətinə maneə yaradan məntəqələrin ləğv edilməsi, eyni zamanda yeni cəlb etmə məntəqələrinin müəyyən edilməsi istiqamətində işlər aparılır. Yeni cəlb etmə məntəqələrinin əsasən universitetlərin, ticarət mərkəzlərinin, nəqliyyat mübadilə mərkəzlərinin ətrafında, həmçinin avtobus zolaqlarının yaxınlığındakı alternativ yollarda təşkili nəzərdə tutulub. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi sentyabrın 30-undan paytaxtın Tbilisi prospektində taksi minik avtomobilləri üçün duracaq və minib düşmə yerləri təşkil edib. Tezliklə paytaxtın bir çox ərazilərində də layihənin icrasına başlanacaq. Ənəkbər Salih, Emin Tağıyev, Teleser.